Tamam. Sağ olun. Bu Paşolka'daki desertdə qəşəng yatlar olur. Yəni qabağından keçəndə almaq fikrim yox idi. Amma elə qəşəng belə ətri gəldi ki burnuma. Girdim qəşəng belə. Qaqaşı da özümə də şirniyyat aldım. Qızlar, keçən dəfə Nurka mənə bir dənə şey atıbdı, ekran şəklində atıbdı. Deyir ki, bəs bacı bunu mən deyir blok elədim, sildim, amma deyir yazısına həm çox güldüm, həm də deyir silmədən istədim sən də görəsən. Demək bu oyuncağa gəlib, ilişiblər bu oyuncağa. Ay Allah, cansız bir şeydir, gedən gələn buna ilişir. Qız yazıbdı ki, sildim, keşke silmezdim, koyardım siz de görərdiniz. Yazıbdı ki, ne demək istirsiniz ki bu oyuncaqla? Demək istirsiniz ki, dua eləyənlər heyvandır. Deyirəm Nurka, niye silirdim? Bəs cavab yazardıq da. Deyir ki, ay bacı, cavab yazarsan uzanacaq söhbət, mən də sildim. Deyirəm, ən azından yazardıq ki, yox, heyvanlar da dua edir demək istəyirik. Yəni çox qəribə bir şeydir. Buna belə gəlib irad tuturlar da. Bundan ne istəyirlər? Bunun gözəlliyinə baxın da. Mənə çox qəşəng motivasiya verir də bu. Bunu gözüm buna hər sataşanda mən içimdən dua edirəm. Nəysə, desertimi də yeyim. Çox qəşəng görsənir. Bəh, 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 bəh. Qızlar, çiyələmi falan o qədər təzədir ki, yəni vitrində olmağına baxmayın. Bugününküdür də. Çiyələmi falan təzədir. Həm bisküvitdir, amma bir də dondurma kreması var. Orada yazılmıştı. Bir üstüne şartlı oynuyor. Daxil ol İmam Hüseynin çadırına xeymət. Qızlar, çox qəşəngdir də. İçində belə diri-diri çiləkləri var. Çox qəşəngdir də. Özdə çoxdur. Çiləkləri dadlı qəşəng eləyir. Çox da bol-bol qoyublar da. Bugünkü geyimim budur. Kombinim budur. Bu yubqanı, bunu, bilməm səsim uzaqdan gəlir mi? Bunu bundan öncəki işlədiyim yerdən almışdım. Bir qarasını, bir də bu rəngini çox sevirəm. Göstəreyim. Həm belə duranda elə bilirsiniz yubqadır. Belə. Amma şalvarlı. Çox xoşum gəlir bu şeydən. Bunun bir dənə başqa model, bir dənə şey almışam. Boz da deyil, belə gri kimi. Elə bir rəngini almışam. Amma bu model deyil də, başqa modeldir, amma belə boşdur, brük kimidir. Bir dənə bunu almışam, bir də iminli bunun qarasını. Bundan öncəki vlogumda səhvləməmsə giymişdim. Hə, bundan öncəki vlogumda geyindiyimdir. Hə, belə daha yaxşıdır. Nə deyirəm qızlar? Bunun mən eyni pamadanın 15 nömrəsini bu rəngində almışdım. Amma razı deyilim. Məqsədim olan pamadanı gətirməmişəm. Ona görə belə danışacağım. Özünüz də görmüşdünüz də vloglarımda. Getdim bunu aldım. Çünki yox idi.
Bunun elə bir burasındakı adı belə çıxıqdır da, əlinə vursan belə çıxıqdır. Amma o sığallı idi, heç bir çıxıntı yox idi. Mən getdim bunu alanda qız dedi ki, bəs daha onlar gəlmir, bunlar gəlir. Onun əvəzinə bunlar gəlir. Daha tapsan bundan tapasan, harada baxsan bir dənə bundan tapasan. Yalan idi, doğru idi onu bilmirəm. Mən də ta bu sözdən sonra axtarmadım. Amma əslində desəydi ki, bizdə yoxdur, oradan Julia düşüb axtarardım. Soruşdum, dedim ki, orijinaldırmı? Dedi ki, hə, orijinaldır. Dedim, bax, ətrindən, qoxusundan, iyindən bilirəm. Onu da mənə ləman örgədirdi. Mən özümə qalsa bilməzdim də. Ləman örgədən sonra gördüm ki, həqiqətən də orijinal kosmetikaların ətri bambaşqa olur. Yəni, bir növ ətri var ki, o ondan gəlir də, onun içindən. Amma padiyakalarda elə deyil. Padiyakal iyi başqadır. Dedim ki, bax, nə olar, orijinalını verdi. Heç mən qiymət belə soruşmadım ki, neçədir. Neçə desə verəcəkdim də. Dedim ki, orijinalını verdi. Dedi, hə, narahat olma, orijinaldır. Amma bunu Julie'dən almışdım. Eyni şeydir də əslində belə. Amma mən bilirdim ki, o bundan daha keyfiyyətli. Çünki ikisini də bir almışdım, Julie'dən almışdım ikisini də. Bilirdim ki, o daha keyfiyyətlidir də. Bu da qəşəng idi. Sadəcə onun qədər qəşəng değildi də. Amma qızlar, bu çox zay çıxdı. Bilsiz nətər qalır. Hələ mən dodağıma tonalini çəkirəm də, pomadanın altından tonalini çəkirəm acına. O qəşəng sığallı eləyir də. Mən o birisinə altından tonalini də çəkmirəm. Bu göz altına çəkilən nə deyirlər ona? Adı yadımdan çıxdı. Onu dodağıma belə çəkirəm də. Maçalkalılar var ya, o gün də almışdım. Onu belə maçalkasını dodağıma çəkirəm. Üstündən də o pomadanı vuranda qaymaq kimi sıp-sığallı olurdu da. Nə bir çatlama olurdu, nə heç nə olmurdu da. Amma bu elə deyil qızlar. Bu dodaqda çartlayır. Çatlamaq bir tərəfə. Elə bir çəkirsən, dodağın iç tərəfləri var. İç tərəfləri belə çat qalır və də kraska kimi, kraska bir görüntüsü verir də. Çox bərbad bir şeydir. Hayf o pula ki, mən buna verdim. Məcbur çəkirəm, indi gedib başqasına alana qədər çəkirəm də. Amma yəni bunun, bu matingin, baxın bu tərəfinə. Bilmirəm indi nə idi, o bir şey göstərdi mənə, orijinalından seçiləni. Eynidir, amma effekt eyni effekt deyil, çox bərbad bir şeydir. Çox, yəni bununla gedib, bu matingin, gedib ona pul verməyin. Məndən sizə məsləhət. Bir də başqa nə deyirdim sizə? Solariuma girmişdim. Solariumdan sonra mənə dedilər ki, bəs günəşə falan çıxma da. Yəni buradan çıxıb günəşə çıxma. Mən də nə elədim? Cildini günəşdən qoru. Mənim də üzümdə də qızlar, indi mən iPhone-la çəkirəm. iPhone özü istər-istəməz kamerası təmizləyir də, yəni qəşəng bir sığallı bir effekt verir. Amma yenə də mənim üzümdə pürüşük də yoxdur, ləkə də yoxdur, sızanaq da yoxdur, çat da yoxdur, cod da yoxdur. Yəni yoxdur da. Mənim cildim şeydir, yəni özü hamardır. Bunu təbii ki, qoruyuram da maskalarla, nə bilim, prosedurlarla qoruyuram da, deyəmərəm ki, anadan gəlmə. Amma anadan gəlmədə cildimdə yəni elə bir şeylər, problemlər yoxdur. Sadəcə bir parlaqlığını falan qoruyuram. Keçən dəfə bir xanım da yazmışdı ki, ləkəli üzünü falan, mənim üzümdə ləkə yoxdur. Əzizim. Nəysə, hə, mən getdim solariumdan çıxandan sonra zondik tutmuşdum başıma. Amma bu tərəfimdə belə, bu çiynimə gül vurubdumu, nə edirdim bilməm. Bu çiynimdə bir dənə belə ləkə oldu. Yəni gözlə görünəcək bir ləkədir. Belə baxanda elə bilirsən ki, xaldır, amma xal deyil də. Yəni o solariumdan sonra günəş ona ləkə saldı. Bunu da mənə rəfiqəm deyəndə həmişə kitab göndərən o qız var. Yəni həm izləyicimdir, həm rəfiqəmdir. Bunu mənə o verdi. Dedi ki, bəs mən bunu hazırlatmışam, Bakıdan gətirmişəm. 28 manata. Dedi ki, bəs çox qəşəng qoxusu var. Belə. Hazırlanma bir şeydir. Dedi ki, bəs mən buna dedi ki, mənim özümdə ləkə var idi. Mən ona görə bunu hazırlatmışam. Gətirmişəm Bakıdan. Al, istifadə elə ləkələrini aparacaq da. Mən indi götürmüşəm, 2 gün, 3 gündür çəkirəm, hələ bir effektini görməmişəm. İndi mən bunu istifadə eləyim qızlar. Əgər bunun effektini görməsəm, sizin həqiqətən eləyib də, istifadə eləyib də ləkənizi aparan həqiqətən, amma yəni bizzat özünüz, yəni Faberlic'in reklamı, Avon'un reklamı, Oriflame'in reklamı yox da, həqiqətən istifadə edib də faydasını görüb. Bax, mən bunu həqiqətən özüm istifadə edirdim, gördüm ki, bu zaylıda, yəni bu istifadə olunan bir şey deyil. Varsa sizin də elə bir vasitəniz,
Mənə yazın. Əgər bunun effekti düşməsə, mən ondan alım istifadə edim. Çünki məni narahat edir bu. Çox da bərbad bir şey deyil, amma məni yenə narahat edir də, istəmirəm. Yenə də yekələnmir, yayılmır, çoxalmır, amma yenə də olmasa daha yaxşıdır da. Varsa elə bir şey, siz də kommentlərdə yazın. Mən gedim onu alım, istifadə edeyim. Belə. Oldu tertemiz. İndi gelip diyecekler. Efektle çekipten parıldıyor.
Aşım, gedək. Nə istəyirsən götür. Ay qardaş, burada video izləməyə gəlibsiz. Vurun da bunları. Üzüstü. Video izləməyə gəl. Dünənlərim şeydən Vururam gözün. bunu götürmüşük. Burada da heç yaxşı yeməklər yoxdur. Vur da qaqa. Allah vurma. Bak eştiriki fərqlidir. Odur. Yok ya strik değil mi? Allah Allah. Ha. Orada. Bunun Lili. tüyo da var ya. Lili. Oldu. Neçə? İyi, Kardeş, 2 çok- manat 20. Çox ləngişliksiniz qardaş, Yoruldum. belə olmaz. Tamam yormayın da. Özüm vur. Vura verirsen de. Mən müştəriyəm. Müşteri hiç haklı değil. Müştəri həmişə haqlıdır. Müşteri hiç haklı değil. Niyə? Müşteri geldi dedi ki bu neçəli? Hı. Diyeceğim ki mesela şimdi 1 manat setin Hı. kadar. Müşteri dedi ki yok 1.50'dir. Diyeceksin ki haklısın. Haksız. Diyeceksin sen. Ay yar. Orada coffee shop'ta da danışmıştım ben. Şeyle, bartender değil de. Karşına şimdi müşteri hiç haklı olmuyor. Üzüme dönen çok, yok haklı haklı. Dedim ona pulsuz verin. Mən bir sən nə yazırlar qaqaş? Deyirlər ki, özün bəzənirsən, özün qəşəng giyinirsən, amma oğlunu bəzəndirib giyindirmirsən. Gedək qaşını aldıraq. Belə. Benim yapım gereği ben bedenen bir insan değilim. Mən qızlar, baxın, bu onun üzü, bu mənim üzüm. Bax, mən əlimi atıb bunu saçını düzəltməsəm, saçını belə düzəltmir. Mən buna deyəndə ki, ay qaqaş, bir dəqiqə dayan. Evin tarifinde Dayan. nasıl yani dünya hayatı ben çok Mən buna deyəndə ki, paltar al, deyir ki, mən istəmirəm. Deyirəm ki, bax, Ama deyəcəklər ki, mentigimi başladım. bax deyəcəklər ki, oğlu nə gündədir, saçı nə gündədir. Mən nə deyir? Nə deyirsən qaqaş? Ne diyelim sen? Bilmiyorum. Mən deyəndə ki, saçını qırxdır. Saçını biz bunu bərbərə mamamdan yalvarıb göndərdik. Baxın, bildiyiniz mamam deyir ki, Allah uzaq eləsin, Allah uzaq eləsin. Mamam deyir ki, ölüm ayaqlarının altında gez saçını qırxdır. Yəni o dərəcədə. Zaman çektim ben şimdi. Buyurun. Amma o deyir ki, götürürəm. Amma o deyir ki, mənə belə xoşdursa, el aləm nə deyər deyə. Niyə eləməliyəm ki? Mən belə istəyirəm, belə də qalsın. Tamam. Anaşım, çipsini yedi burada. Özün Bak haqqında mentik çok bak mentik çok basit. bax, qoy belə deyim. Qaqaş, Ha. məni gəlib sən tərəfdən qınayırlar. Özünü açıqlama ver. Ben hiç mecburiyetim yoktu. Arka slot var ya. Yok ben mentik çok basit. Ben normalde demirəm mən satım qırtdırmam pinti Ben- gəlir. Bak pinti Dayan. Başla. mentiki çok basitdir. Ben pinti kimi gəlmirəm zaten. Amma Amma siz mən o söz deyəndə ki, ay cəmaat saçına baxıb nə deyir, deyirmiş, o indi pinti kimidir. O cəmaat saçıma baxsın desin ki, tüh. niyə? Çünki sözün həqiqi mənasında mən saçımı nə cəmaat üçün qırtıram, onu üçün qırtıram. Aynada baxanda özümü də ayaqlı görmək üçün qırtıram. Sən bu başı yaxşı görsən aynada. Bunu demirəm. Zaten qırtırma gedəcəm. Amma siz mən o söz deyirsiniz ki, cəmaat nə deyir? Mən də qızığa düşürəm. Cəmaat ona buna desin də, onu daha pisinə desin. Heç onun sözün layiq olsun da ki, hə, cəmaat nə deyir? Mən bunun lap pisinə deyirdim, axı deyirdim mən cəmaata görə yaşamıram. Mən sakin, mən özüm həlliyim. Özüm bilirəm ha, qırtırma haqqında. Mən özümə görə də özüm yaxşı hiss edəcəyim şəkildə. İndi Bir nə insan- vaxt? İndi nə vaxtı? 2-3 gün. Elə. Yenə şükür ay qızlar. 2-3 günə. Qoy görək. Amma Mən- qırtırmasan belə, bax, Baxın. mən qırtırmasam belə. Sən maşın elə deməməlisən ki, Baxın. cəmaat nə deyir? Mən sizə bir şey deyim. Mən bunun uşaqlarımın ikisinə də indi qaqaş artıq maşallah özünü idarə edir, məni də idarə edir yeri gələndə. Amma qoy belə deyim də qızıma nəyi öyrədirəm? Qızıma nəyi aşılayıram? Deyirəm ki, biz hər şeyi eləyə bilmərik. Bizim hər şey eləmək kimi bir icazəmiz yoxdur. İcazəmiz olsa da yəni el var, oba var. Elə yox mən bunu belə istəyirəm, kefim belə istəyir deyib eləyənmərik. Düzmü deyirəm? Hər şey
Nə? Bu cəmiyyətdə heç bir adət yoxdur ya. Öz-özünə qınamağa başlayacaqlarsa ki, sən niyə belə Yo, öz-özünə qınayanları boş ver. Onlar xəstələrdir. Onlar xəstə ruhlu, xəstə düşüncəli insanlardır. Fikirləşəndə dilim var. Nə bilim. Yox, məsələdə həqiqətən də, qoy belə deyim də, yəni yaxşı 10 deyim də, biz istəyirik, amma bu əxlaqi çərçivəyə ziddirsə eləmirik ki, yəni Onun ayrı. Ondan hə. Sözümün canı nədir qızlar? Qızıma həmişə onu deyirəm. Deyirəm ki, bizim hər istədiyimiz kimi bir həyat yoxdur. Hə. Hər istədiyimizi eləyənmərik. Bəli. Amma istəmədiyimizdə də bizə elətdirməsinlər. Mamam bunu dedi, xalam bunu dedi, dayım bunu. İstəmədiyin heç nəyə özünü məcbur eləmə. Hadi bəs onda qaqaş saçını qırxdırmaq istəyirdi. Bəs ondan necə olur? Zorluyuram. Yox, zorluyuram. Yox, zorlamıram. Sadəcə deyirəm ki, qaqaş, yalvarmıram mən sən. Yalvaram ki, qaqaş, yaxşı görsənmisən, qurban olum, nə olar, get saç. Amma yəni yaxşı. Mən mağazinə girirəm, Sənin qızlar. perspektivindən mən yapıram. Baxın, mən mağazinə girirəm, oradan zəng eləyirəm, görüntülü yığıram, yalvarıram ki, nə olar, buradan bir dənəsini seç də bunu. Heç nə seçdirə bilmirəm də, axırda öz bildiyimi alıb gəlirəm. Satıcılar çox vaxt deyir ki, o yaşlı uşaqlar əksinə deyir elə al giyinim, al giyinim. Mən uşağıma paltar alıb giyindirə bilmirəm də. Paltara pul vermək mənasız. Cırılmayıb ki bu. Mən bunu niyə təzə salmaq məcbur? Hə, bunun düşüncəsi odur. Yəni bu rəng var, qoy bir dənə də başqa rəng olsun, yoxdur bunda. Qızıma da deyirəm ki, heç kimdən ötürü istəmədiyin heç xala xətrin qalmasın eləmə. Bunu eləmək istəmirsənsə və sən bunu eləməsən, heç kimə zərəri yoxdur. Bu sırf sənin özünlə bağlıdırsa, atam istəyir eləyim, mamam istəyir eləyim, eləmə. Sən də onu başa sal ki, mən bunu eləmək istəyirəm. Məsələn, Rənə deyirəm ki, Rəna bu koftanı giyin. Deyir ki, mən onu geyinmək istəmirəm, bunu istəyirəm. Deyirəm, yaxşı, qərar sənin. Rəna saçını belə yığım, deyir, elə istəmirəm, belə istəyirəm. Deyirəm, yaxşı. İstəmirəm ki, onu bir şeyləri mən istəyirəm deyə məcbur qoyum ona. Uşağın özgüvənini artırır, onu deyim. Və mənim də qızım həmişə çox qəşəng, düzgün qərarlar verir. Mən əgər o səhv qərar versə, zaten mən müdaxilə eləyib ona düzünü başa salaram ki, bax buna görə deyirəm qəbul eləyək. Amma Rəna çox ağıllı qızdır. Zorlama yox. Məncə valideynlər qism anlamır ki, Yox, bunu elə mən- deyəndə bunu eləmək. Mən uşaqlarımın heç birini zorlamıram heç Bunu nə. elə deməkdənsə, bunu niyə eləmək lazımdır başlasan uşaq öz eləyər. Çünki nə qədər də desən o bir şeyi, səhvliyini özü özlüyündə müşahidə eləməsə, sən kənardan o qədər denən ki, ha səhvdir. O səhvə düşməyincə onu eləmir. Yaxşı, ciddi səhvlərdən getmir də Bunu söhbət. sənlə bir söhbətimizdə danışmışdıq ki, Ciddi qorxuya söhbət. təməllənən əxlaq deyildir yəni. Bir uşaq əgər bir şey qorxduğu üçün eləmirsə, o sabah üçün qorxmayanda eləyəcək. Buna görə onu qorxu ilə təməlləndirməmək lazımdır. Yəni. Məntiqlə təməlləndirmək. Yəni. Ona görə eləmək olmaz. Bu oğlanı sevirəm. Bəli. Təşəkkürlər. Buradakı balaca müştərilərimlə Rənanı tanış elədim ki, gedin orada oynayın. İndi Rəna bura yayda deyir ki, mən səndən arada sırada gəlim də. Dedim gələndə burada darıxmasın. Bu arada orada mağar qurulubdu. Allah rəhmət eləsin. İndi gördüm. İndi utanır. Deyirəm ki, gəl səni balaca müştərilərimlə tanış eləyim. Deyir, yox, çağırma. Deyirəm, indi birazdan özü baş beynimə aparacaq ki, mən də gedim səninlə. Çıxdıq qızlar. Saatımın da zaryadkası bitibdi. Saat uje 8 işləyib. Gedək. Hadi bəri. Neçədir Rəna saat? Hə. Neçə idi? 19:30 saat. 8-in yarısı. Yumurtanın sarısı. 8-in yarısıdır. Zəhra, mama niyə gəlmədi? Mama işi var. İşi var idi. Sən gəldin. Sən bilirdin mən Rənanı gətirəcəm. Dünən əmr ki, niyə Rənanı gətirməyibsən deyir. Bəs mən gözlədim ki, deyir, Rəna gəldi.
Thank you.